Alçanı əsla duzla yeməyin. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Yayın yaxınlaşması ilə bazar köşklərində alça öz yerini tutur. Hər kəs tərəfindən sevilən alça yaz və yay aylarında ən çox yeyilən meyvələr sırasındadır. Alçanın faydalarından istifadə etmək üçün onu düzgün yemək lazımdır. Yay aylarının ən çox sevilən və yeyilən meyvələrindən biri olan alça düzgün qəbul edildikdə orqanizmə bir çox faydaları var. Xüsusilə, ürək sağlamlığını qorunmaqla məşhur olan alça həm də dəri sağlamlığını yaxşılaşdırır və daha gənc və gözəl dəriyə sahib olmağınıza kömək edir. İmmunitet sisteminin bir nömrəli dostu olan alça həzm sisteminin düzgün işləməsinə kömək edir və qəbizlik probleminə tamamilə son qoyur. Alçanın faydaları saymaqla bitmir, amma siz illərdir alçanı yanlış yeyirsiniz. Alça qocalma əleyhinə xüsusiyyəti sayəsində dərini yeniləyir və dərinin vaxtından əvvəl qocalmasının qarşısını alır. Dərinin tonunu bərabərləşdirilməsi ilə tanınan alça ləkələri aradan qaldırmağa kömək edir. Alça qatıq və ayran kimi qidalarla birlikdə yeyildikdə kalsiumun qəbul edilməsini artırır. Bu zaman sümük və diş sağlamlığına çox müsbət təsir edir. Kalsium və fosfor baxımından çox zəngin olan alça orqanizmin təmiri mənimsəmə qabiliyyətini artırır, qan dövranını yaxşılaşdırır. Alça liflə çox zəngindir. Sağlam pəhriz siyahısına və qəlyanatlara sahib olmaq üçün alçadan istifadə edə bilərsiniz. Çünki kalori miqdarı çox aşağıdır. Bu səbəblə pəhriz siyahları üçün əvəz olunmazdır. Arıqlamaq istəyənlərin pəhriz siyahısına alça əlavə etmələri tövsiyə olunur. A, C vitaminləri. Lif və kalium mənbəyi olan alça immunitet sistemini gücləndirir və xüsusilə yay soyuq dəymələrinə qarşı qoruyur. Yaxşı bir antioksidant mənbəyi olduğu üçün sərbəst radikallara qarşı mübarizə apararaq ürək sağlamlığınızı qoruyur. Alçanı duzlu yeyənlərin nəzərinə əsas məsələ. Ümumiyyətlə, çox insan duzlu alça yeyir. Bu, şübhəsiz ki, bilinən yanlış fikirdir. Alça duzlu yeyildikdə bədəninizdə ödəmin yığılmasına səbəb olur. Bundan əlavə, alça həddindən artıq duzlu yeyildikdə qan təzyiqini artıra bilər və həmçinin böyrəklərdə həddindən artıq yüklənməyə səbəb ola bilər. Bədən sağlamlığınız üçün alçanı duzdan istifadə etmədən yeməyiniz məsləhətdir. Dəyərli izləyicilər, hal-hazırda alçanın mövsümüdür. Dəyərlərini bildikdən sonra əsla alçanı duzla yeməyin. Dəyərli izləyicilər, göyü yeri xəlq edən Allah bizlərin qarşısına saysız hesabsız nemətlər sərmiş, özümüzə də şüur və ağıl vermişdir. Bu gözəl nemətlərdən düzgün istifadə etmək hər birimizin borcudur. Özünüzə yaxşı baxın, növbəti videolarımızda görüşənə dək, Allah amanında.